1992 il fevral ayının başlarına Sakit'e gidelim. Kocal faciası başlıyordu. Demek geldik meşeye bizi tuttular, ermeniler. Ondan sonra benimle küçük bacım onu vurdular. Sonra anamı vurdular. Anamın başından vurdular. Anamın adı neydi? Raya. Bacının adı? Yegane. Anamı da orada vurdular, anam orada kaldı. Sonra bizim bizi götürdüler, apardılar əskərəmi. Atam ağaca bağlamışlar. Biz çıxdıq ki, atamı bağlayıblar ağaca. Sonra başladı ki, bizim də gözümüzün qabağında bizi yığmışdı. Atama dedilər ki, sən bir kəlmə deyərsən ki, bütün Azərbaycan torpaqları ermənilərindir. Atam dedi ki, mən bir dənə ölümdən öfər heç vaxt yerimi satmayacağım. Bunu yandırdılar ayağına qədər. Sonra bir də dedi ki, bir də dinəndə ki, yer... Yandırdı, nəyilə yandırdı, nəyilə yandırdı? Benzin töktülər, bütün bədənlə benzin töktülər. Yox, qalaqcın. Əvvəlcə ayaqları yandırdılar. Dizə qədər ayaqları yandırdılar. Sonra bir də dedi ki, bir də dinək ki, də bütün Azərbaycan torpaqları ermənilərindir. Bu dedi ki, mən ölsəm də heç vaxt yerimi satmayacağım. Bir də bunu yandırdılar, yarıya qədər. Ondan sonra axırıncı dəfə dedi ki, axırıncı dəfə deyil. Də üç dənə uşağın qalıbdı. Bir, sən dinən ki, yer Azərbaycanın torpağı hamısı ermənilərindir. O dedi ki, mən yenə ölsəm də heç vaxt o yerimi satmayacağım. Dedi ki, heç olmasa üç uşağın qalıbdı da. Yaşayarsam onları saxlayacağım. Dedi ki, yox, mən heç vaxt yerimi satmayacağım. Uşaqlarımı da gətir mənimlə öldür, amma mən yerimi satmayacağım. Ondan sonra bütün hər yeri yandırdılar.